Bərdə rayon Qazıqurdalı kənd sakini Rəcəb Rəcəbli anadan gəlmə hidrosefaliya xəstəsidir. Bu yaxınlara kimi xəstəliyi ilə bağlı dövlət tərəfindən ödənilən pensiyanı onun anası Nəzakət Qarayeva alıb. Lakin Rəcəbin 18 yaşı tamam olan kimi həmin pensiya dayandırılıb. Nəzakət xanım deyir ki, ailənin maddi imkanları onsuz da məhduddur. Son 4 ayda Rəcəbin pensiyasından məhrum olmaları isə vəziyyətlərini daha da çətinləşdirib. Oğlum 18 yaşı tamam olana kimi mənim adımdan alıbdı. İndi 18 yaşı tamam olandan sonra mən həkim müayinələrindən keçirəndən sonra təkrar sənət vurmuşuq. İyul ayının 5-də sənət vurmuşuq. Hal-hazırda 4 aydır bu sənətdən heç bir məlumat ala bilmirəm. Mənim də oğlumun 18 yaş üzrə tamam olub qrupa keçməlidir. Ona görə mənim də oğlumun bu maaşa, bu pensiyaya ehtiyacı var. Ona görə də xahiş edirəm, mənim oğlumun bu vəziyyətini nəzərə alın. Ananın istəyini Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə çatdırdıq. Agentliyin mətbuat xidmətindən verilən cavabı təqdim edirik. Rəcəbli Rəcəb Elşad oğluna 2019-2021-ci illər ərzində 3 il müddətinə sağlamlıq imkanları məhdudluq təyin edilmişdi və şəxsin sağlamlıq imkanları məhdudluq müddəti 2021-ci ilin iyunun 24-də başa çatmışdı. Rəcəbli Rəcəb Elşad oğluna dair yaşayış yeri üzrə qeydiyyatda olduğu səhiyyə müəssisəsi tərəfindən əlilliyin qiymətləndirilməsi ilə bağlı Forma 88, yəni göndəriş daxil edilmişdi elektron alt sistemə. Yaxın zamanlarda şəxsin əlilliyi ilə bağlı müvafiq qərar veriləcək. Ümid edirik ki, həmin qərar tezliklə veriləcək və ailənin durumu yaxşıya doğru dəyişəcək.